الحمد لله رب العالمين، والعاقبة للمتقين، ولا عدوان إلا على الظالمين، وصلى الله وسلم على من بعث رحمة للعالمين، سيدنا ونبينا محمد وعلى آله وصحبه ومن تبعهم بإحسان إلى يوم الدين، ثم أما بعد ابن جوزن رحمه الله تعالى حفظ العمر أضل رسالة سنة أخمار Və müəllif 3-cü və sonuncu fəsildə ömrü zay etməyə səbəb olan şeylər barədə danışır və ömrü zay etməyin iki səbəbini zikr edir. Bundan öncə isə müəllif buyurur ki: "Mən alimə enne al-umra bida'atun yasira, yusafiru biha ila al-baqa'i ad-daimi fil-jannati lam yudayyi'". Çim ömrün kiçik bir məta, yəni kiçik bir ticarət malı olduğunu və onunla cənnətdə olan əbədi həyata səfər etdiyini bilsə, öz ömrünü zay etməz. فاما من قل علمه وضعف ايمانه بالجزاء وخست همته فانه يؤثر الراحه بالبطاله ويقنعه ما يرجو النجات به من التوحيد ولا ينظر في ثوت الدرجات انجاخ علمي از اولان حق حساب گونونہ ايمانی زئيف اولان و هممسی çox aşağı اولان انسان öz vaxtlarını bekarçılıqda keçirməklə rahatlığa üstünlük verir və توحيددن اولان بیر پای واسطəsi ilə xilas olma ümidi ilə qanə olur və yüksək dərəcələrin əldən çıxmasına fikir vermir. Müəllif ömrü zay etməyin birinci səbəbini qeyd edir. Bu da tulul əmel deyadlanır. Yəni insan uzun ömür yaşamaq arzusunda olduğu üçün onun arzuları da uzun olur. İnsan yaşayıb özündə daimə sonra edəcəm kimi vədlər verir. Yəni etməli olduğu əməlləri təxirə salır və zənn edir ki, onun hələ də bu əməllər üçün çox vaxtı var və imkan düşdükcə həmin əməlləri gələcəkdə edəcək. Ali ibn Əbu Talib rəziyallahu anhu buyurur ki: "Tulul əml yunsil axireh." Uzun arzular insana axirəti unuddurur. İbn Ömər rəziyallahu anhu isə buyurur ki: "İlə əsbahta fəla tuhaddis nəfsək bil məsā və izə əmseyta fəla tuhaddis nəfsək bis sabah." Səhər çıxdıqda axşama çıxacağını düşünmə. Axşama çıxdıqda isə səhərə çıxacağını düşünmür. Həsənəl-Basri rəhiməhullah, rəhiməhullahü təala isə buyurur ki: "Mə o qədər bir qulun ümidini uzatdı ki, pis əməllər etdi." Elə bir insan yoxdur ki, uzun arzularla yaşadığıda öz əməllərini zay etməsin. Mühməd ibn Əbu Təvba rəhiməhullah xəbər verir ki, bir gün məruf Əl-Kərxi namaza iqama verib məni önə çəkdi. Mən isə dedim ki, "Əgər bu namazı sizə qıldırsam, Bir daha sizə başqa namazlar qıldırmayacağam. Məruf isə bunu eşitdiშdə mənə dedi ki, "Məgər sən başqa namazı qılacağınımı fikrindən keçirirsən? Uzun arzulardan Allah'a pənah aparırıq, çünki o xeyirli əməllərə mane olur." Və İbn Cəuzi Rəhiməhullah buyurur ki, bizə rəvayət edilmişdir ki, İblisin ən böy yordusu səufədir. Səufə Ərəb dilində qəti gələcəyi ifadə edən bir ədətdir. Yəni insanın öz əməllərini gələcək günlərinə təxirə salmasıdır. Buyurur ki, alimlərdən biri qəbristanlığa daxil olub belə dedi: "Lə iləhə illallah". Bu qəbrlərdə elə bir kimsə yoxdur ki, bir sıra əməlləri sonra edəcəm düşüncəsi ilə əldən verməsin. Və müəllif insanın ömrünü zay etməsinə birinci səbəb kimi uzun arzularla yaşamasını göstərir. İbn Cəzi rəhiməhullah ikinci səbəb kimi rahatlığın tələsstirməyin olduğunu qeyd edir. Yəni insanın rahatlığa can atmasıdır. Buyurur ki: "La ukana zihnun qawiyan la alima anna ar-rahat wal-bitala tadhhab wa fi'alha khusran al-manaqib." Əgər zehnin güc, əgər insanın zehni güclü olsaydı, anlayardı ki, rahatlıq və bəkarcılıq yox olacaq. Onun nəticəsi isə yüksək dərəcələrdən məhrumiyyət və xüsran olacaq. Və sonra buyurur ki: "Wa yanbaghi lil-insan" Əgər <laughs> bilirsənsə ki, ən dəyərli şeylər iki haldır: ürəyi və vaxtı. Əgər vaxtını görməzsən və ürəyini itirsən, faydalar ondan gedir. Hər insan bilməlidir ki, onun üçün ən əziz şey onun ürəyi və vaxtıdır. Əgər insan vaxtına diqqətsiz yanaşsa və ürəyini zəyiflətsə, o, bütün faydalardan məhrum olacaq. Amr ibn Qaysə (rəhməhullah) bazar əhlinə baxdıqda deyirdi ki, Ma ağfəl hələ hələl ayma qad uydluhm. O insanlar onlara hazırlanan şeydən ötürü necə də qafildirlər. Ravayət edilir ki, Farqat rahimehullahü teala belə demişdi. Siz əməldən öncə asudəlik paltarını geyindiniz. Məgər siz görmürsüz ki, bir adam hansısə bir işi gördüydə ən dəyərsiz paltarını, yəni iş paltarını geyinir. İşini bitirdikdə isə simib iki ən təmiz paltarını geyinir. Beləsi asudəlik paltarını əməldən sonra geyinir. Həmçinin Abdullah ibn Mubarak rahimehullah taala buyurur ki: "İnne salihin fi ma mada. Kanat anfusuhum tuwatihim ala al-khayr afwa. Wa inna anfusana la takadu tuwatina illa ala kurh." Feynbagı lena an nukriha. Buyurur ki, öncə yaşamış salih insanların nəfsi qeyri-ixtiyari olaraq xeyir işlərlə üst-üstə gəlirdi. Bizim nəfsimizsə Az qala öz istəyimizə əks olaraq xeyirə uyğun gəlir. Bu səbəbdən bizim öz nəfsimizi ona, yəni xeyirli işlərə vaadarlı etməyimiz gərəkdir. İbn Cəuzi Rəhiməhullah buyurur ki, Malik ibn Dinar demişdir ki, ilk nəslə yetişmiş bir yaşlı adam mənə xəbər verib, buyurur demişdir ki, Allahın peyğəmbəri sallallahu alayhi və sallam öz əshabına mövzə edərkən belə dedi: Sizlərdən biri öz nəfsini hər cür nemətlə bəstəsə və onunla yumşaq davransa, həmin nəfsini onu sabah Allah huzurunda, yəni Allah təalanın huzurunda məzəmmət edəcək. Ancaq əgər insan öz nəfsinə müxalif olub, onun məşəqqətə qatlasa və onu yorsa, sabah onu uca Allahın huzurunda tərifləyəcək. Habilə Abu Hurayra radiyallahu anhu rivayet edir ki, Allahın peyğəmbəri sallallahu alayhi və sallam belə buyurmuşdur: Ma jalas qawmun majlisan fatafarraqu ala ghayri zikrillah illa tafarraqu an misli jifati hinar wa kana dhalika al majlis alayhim hasratan yawm al qiyamah Ele bir məclis yoxdur ki insan insanlar Allahı zikr etmədən oradan aralandığıda sanki eşək ilə şinin üzərindən qalxmış olmasınlar və həmin məclis qiyamət günü onlar üçün bir peşmançılığa çevriləcək Digər bir hədisdə isə Allah Rəsulullah sallallahu alayhi və səlləm buyurur ki: "Lə yeclis qavmun məclisa illə la yazkurunullahə əzza və cəll və la yəsallun alənnəbi illə kana aləyhim həsra və indəxəlu l-cənnə limə yarun minə səwab." Yəni bir məclis yoxdur ki, ora yığılsan insanlar Allahı zikr etməsinlər və peyğəmbərə sallallahu alayhi və səlləm salavat deməsinlər, bu da onlar üçün bir peşmançılığa çevrilməsin. Hətta onlar cənnətə daxil olsalar belə, əldən verdikləri o savabı görəndə peşman olacaqlar. Daha belə Allah Rəsululu sallallahu alayhi və səlləm buyurur ki: "Mən qala subhanallahi alazim və bihamdihi gurisat lahu nakhlatun fil-canna." Kim subhanallahi alazim və bihamdihi deyərsə, onun üçün cənnətdə bir ağac yaxud bir xurma ağacı əkilər. Və İbn Cəuzi rəhiməhullah bu hədisi gətirəndən sonra buyurur ki: "Fəl-əcəbu limə, fəl-əcəbu li-haza." yıdıy zamanını fi qeyr-il-ğərsin. Vəlâu ennehü zâqa ta'ma'n-nəxili ləstəkserə min ğərsin-nəxli. Buruci belə bir adamın halı çox təəccüblüdür. O vaxtını cənnətdə olan həmin o ağacları əkməyə sərf etmir. Əgər o cənnətdə olan o xurma ağacının meyvəsini dadsa idi, o ağacdan çox əkməyə səy göstərərdi. Və sonra buyurur ki: "İnne məsələ əməli xeyr fi'l-umri kəmasali rəculin qîlə lä" Hər <laughs> nə ki, sən bir tohum əksən, sənə 1000000 dəfə çıxarır. Beləliklə, bu gəlir səma ilə birlikdə yox olur. Ömür boyu xeyirli amillər etməyin misalı bir adamın halına bənzəyir. Ona deyilir ki, "Sən hər dəfə bir toxum əkdiyində, ondan milyonlarla məhsul çıxacaq." Səncə o adam bu qazancı eşitdikdə dözə biləcəyini düşünürsən? Və Əbu Hüreyra rəziyallahu anh deyir ki, "İnəllahü təala yazıqtu bil mü'min bil hasenət vahide 2000 hasenə. Buc uca Allah bir mü'minə etdiyi bir yaxşı işdən ötürü təxminən 2 milyon hasenət yazır. Və İbn Cəuzi rəhiməhullah buyurur ki, çox vaxtı əməllərdə çalışqan olanları təşviq edən də məs bu rəvayətlər olur. Onlardan bəziləri isə əcri qazanmaq üçün deyil, uca Allah üçün əməllər edirlər. Allah Cəllə və Ələ bizi eşidib və أن خيلوا لنا طاعولاً إنسلاً لغنتين، وآخر دعوانا أن الحمد لله رب العالمين.